Cəlilabadın Qaraçızımlı kəndinə şəhidlərin yəni olduğu qəbristanlığa yol çəkmək adı ilə gecə ikən, yəni millət heç kim görməsin deyə gətirib Şeybel adı ilə bizə torpaq bizim yolumuza torpaq töküblər. Yəni kəssəydi də bu. Yəni bu lazımsız bir şeydir. Çox xahiş edir ki, bunu işıqlandırın. Kəfən pulun yedilər. Doymadılar. Va bu da. Bak vəziyyət. Vəziyyət bak budur. Kəfən pulun yedilər, doymadılar. Nə bilim, çox şey yedilər. Da bu qədər də yola da gətirib torpaq tökmək. Allaha and olsun, yəni pis vəziyyətdir. Şəhidlərin pulunu yedilər. Bəli, bəli. Bak, bak bu da. Hər şey göz qabağındadır da. Xahiş edir ki, bunu işıqlandırın. Yəni bunu bizə lazımdır ki, bax, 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 bax. Torpaq. Bax, torpaq. Hə, palçıq sarı torpaq. Sarı torpaq. Denə sən ki, kənd uşağısan, yaxşı bilirsən. Xahiş edirik, çox xahiş edirik. Bu işıqlansın. Yəni bu işıqlanmasa, bu səhər gəlib bunu qredilə hamarlayacaqlar ki, biz həqiqətən də yol çəkdik. Bax, vəziyyət bax budur. Bu yol həm məktəbə gedir, həm də 3 dənə kəndimizin şəhidi var. İkisi vətən müharibəsində, biri də 91-92-ci ildə şəhid olub. Bu həminki qəbristanlığa gedən yoldur.